Çinar ilə bağlı gələn xəbərlərin ardı arası kəsilmir. Hamısı Solmaz xanımın işləridir. Arzu aldığı xəbəri niyə gizlədir? Arzu, inşallah bu xəbər yanlışdır. 15 il əvvəl falçının yanından yoxa çıxan kəminə. Dedi ki, quzuzu kənar yerdə axtarın. Onun bacısı studiyada şok etiraflar edəcək. 3 ay o qızı gizlətdi. Kəminə öldürülüb. İnş maksimum ayıbdır. Yoxsa gizlədilib. O neyinibdə olan əminim. Mən onu dəqiq bilirəm. Az sonra sən axtarıram da. Sonsuz yollara verdim kalbimi, talihim ümmanda tenha bir gemi, çok yakın bildiğim ne uzak.
salamlayıram. Ay. Ağladım o görüntülere bakarken, gözlerim doldu. 8 il. 8 il. Bugün 8 il olur ki sen aktarım sizinle. Sizin sevdiğiniz verilişti. Sizin sevdiğiniz programdı. Sizin ucaktığınız, koruduğunuz, yükselttiğiniz, reytinglerde birinci ettiğiniz, kömek ettiğiniz, dünyanın her tarafında yüzlerle insanın könüllü üzvü olduğu bir programdı. Ülkenin televizya mekanının en büyük, en ağır, en zahmetli layihesiydi. Ne yaxşı ki varsınız. Ne yaxşı ki bu 8 ildə bizimləsiniz. Ne yaxşı ki bu 8 ildə acıları, xoş günləri sizlərlə birlikdə yaşamışım. Var olun sizi. Sözün açığı mən heç belə... Uşaqlar mənim üçün sürpriz eləyib. Mən demişdim ki, heç bir şey. Daha bitti. Çinarə tapılmayana qədər, Çinarə bu studiyaya gəlməyənə qədər heç bir bayram olmayacaq demişdim. Dün bizim bir həftədə əməkdaşlarımız deyir ki, xoş gedəm xanım, nə eləyək, 8 ilimizi necə eləyək? Mən dedim, heç bir şey olmayacaqdır. Amma belə mənsiz, yenə də bizim əməkdaşlarımız, Ağ Çiçəyimlə birlikdə təbii ki, burdan hacını salamlayıram. Ağ Çiçəyimlə birlikdə belə hər zaman olduğu kimi yerləri, güllər, nə bilim, çiçəklər, 8 il də qoyublar. Gün o gün olsun, 10 il, 20 il, 30 il, 50 il olsun inşallah. Əslində mən istəmirəm. Mən deyirəm ki, axtarışlar bitsin, həsrətlər bitsin, dərdlər bitsin, heç bu cür verilişə də ehtiyac olmasın. Amma harada insan varsa, orada problem var. Harada insan varsa, orada itki var, həsrət var, ağrı var, xoşbəxtlik var, dərd var. Ona görə də deyirəm ki, olsa da o 20-lər, 30-lar, 40-lar, 50-lər, Allah bizi sizin yanınızda üzü qara eləməsin. Sizi sevirəm. Sizin sevginizdir məni yaşadan. Sən axtarıram, çox enişlər, çox yoxuşlar yaşadı. Bir il efirdə olmadıq. Əzablarla üz-üzə qaldıq. Əziyyətlər çəkdik. Ləkələndik. Amma sizin və ədalətli, xeyrxah, sizi düşünən insanların sayəsində bugün yenidən ayaqdayıq. Şükürlər olsun sənə, ya Rəbb. Sən böyüksən. Hər zaman sizə deyirəm, yenə də deyirəm. Sığının Allaha. Bəndələr kimdir ki, yaxşılıq və ya pisliyə də? Bəndələr kimdir ki, bizi silə və ya yenidən yarada? Bizi silən də, yaradan da, yıxan da, qaldıran da Rəbbimdir. Rəbbimin nəzərləri üzərinizdə olsun. Rəbbimin nəzərləri yaxşı insanların üzərində olsun. Ədalətli insanların üzərində olsun. Xeyrxah insanların, mərhəmətli insanların üzərində olsun. Və bizlər də hər zaman o insanların sayəsində heç yıxılmayaq, ayaqda qalaq. Alqışlayaq o insanları. Sən axtarıram. Üç bibi 21 il öncə 4 yaşında atasından ayrı qalan Nensini axtarır. Səni axtarıram. Nensini Amerikada tapdı. Latviyadan. 30 ildən sonra o bacı bu studiyadadır. 30 il sonra ilk dəfə qızının çəkilini görürüm. Qızına borc bilirəm ki, atasının qəlbindən torpaq aparım kimi. Mənalı bağışdı. 24 ildən sonra oğlu Nazim sizdən imtina etdi. Kalina övladı ilə üzüldü. 17 ildir görmədiyin qızın xoş gələn. Kimsə sizlər nəzərlərində olmuyor. Mən axtarıram onu Moskvada sığınacaqda tapdı. Ağır vəziyyətdə. Heç kimi yoxdur mənim. Heç bir qohumu Svetlanaya sahib çıxmadı. 140 ildən sonra Rugiyə öz qardaşı ilə görüşür. Bu yerdə bəlkə də zabitə bastırılıb. Bu
kendinizi koruyun. Sevdiklerinizin eline möhkem möhkem tutun. Ve bir aktardığınız varsa geri değil. Bak bu devreye yol açın. Telemekanın en büyük layihesi Sen Aktarıram. Sığmır, gördüğümüz işler sığmır o kadrlara ve bu işleri görmeye bize şerait yaradan, Sen Aktarıram'ı elinden tutup yeniden kaldıran o insanların ellerinden öpüren, karşısında baş eğren, sağ olun ki bu insanlara yardım ettiniz. Mene yok, ne de Sen Aktarıram'ın əziyyət çəkən komandasına yox. Siz məhz bu insanlara yardım etdiniz. Siz məhz bu insanların səsini eşitdiniz. Onların həsrətinə son qoydunuz. Onların yanan ürəyinə bir məlhəm oldunuz. Rəbbim sizi qorusun. Qarşınızda baş əyirəm sizin. Siz olmasaydınız, Sən Aktarıram yenidən olmayacaqdı və Sən Aktarıram yüzlərlə insana yardım etməyəcəkdi. Mən bu günləri bizim əməkdaşlarımız mənə göstərəndə bu belə də kadrlar mən ağladım. Baxın görün nə qədər görüşlər olub. Hələ görüşləri demirəm. Baxın görün nə qədər xəstələrə Sən Aktarıram yardım edib. Birazdan yəni onu da izləyəcəksiniz siz. Yəni mümkün qədər nə oldu Kəmalə xanım? Kəmalə xanım, möhkəm olun. Hər bir taleni bu cür yaşatmaq, ortaya çıxartmaq, axtarış mən bilirəm nə qədər çox ağır bir prosesdir. Bu verilişdən isə yüzlər keçib, yüzlərin min taleyi keçib, bir nəslin böyük faciəsi keçib. Yəni, bu çox ağır və bilirəm ki, proqram rəhbəri də olaraq bunu içdən keçirdərək etmişsiniz. Hər biri yaşanır, hər bir taleni yaşayaraq ortaya çıxartmışsınız. İnanın, yaşamışam. Çox ağır bir proses. İnanın, yaşamışam, yaşayıram və neçə ki də Sən Aktarıram da olacam, yaşayacam. Şahin, neçə dəqiqə mən, çünki vaxtımız çox azdır, təxminən. Qonaqlarımızı təqdim edeyim. Təqdim edeyim qonaqlarımızı. Oy, çox duyğulandım. Çox duyğulandım. Tibbi ekspertimiz, tibbi üzrə fəlsəfə doktoru, uroloq, androloq Bəxtiyar Hüseynov bugün studiyamızdadır. Azərbaycan Vəkillər Kollegiyasının üzvü vəkilimiz Şəfiqə Nağıyeva. Heç yerə getməyin, məhkəmələri bu saata salmayın, darıxıram mən sizin üçün. Narınc Uşaq Psixologiya Mərkəzinin rəhbəri kliniki psixoloq Narınc Rüstəmova. Azərbaycan Uşaqlar Birliyinin sədri Kəmalə Ağazadə studiyamızdadır. Və bir az sonra Medeira Hospitalının qulaq, burun, boğaz və baş boyun cərrahı Tural Hacı Mirzəyir studiyamızda olacaq. Və anonsumuz varmı? Çinarə ilə bağlı gələn xəbərlərin ardı arası kəsilir. Hamısı Solmaz xanımın işləridir. Arzu aldığı xəbəri niyə gizlədir? Arzu. İnşallah bu xəbər yanlışdır. Az sonra Sən Aktarıram da. Arzu, mən bugün məhz sənə görə dedim ki, burada belə deyək də şah-şahanlı bir ad günü keçirtməyəcəm. Təmtaraqlı bir ad günü keçirməyəcəm. Çinarəni ölüsün və dirisin deyə bilmirəm. Mən hələ mənlə heç kəs heç nə soruşmasın. Çünki bəzi məlumatlarımız var. O xəbəri sənə verməyəcəm, bu studiyada bayram olmayacaq. Mən bir iki kəlmə söz demək istəyirəm. 10 saniyəmiz var, Şəfqə xanım. 10 saniyə çatdıra bilməyəcəm. Siz başladısa deyirsiniz, bir 3 dəqiqə gedər. Bir 3 dəqiqə gedəcək, çünki ürəyim doludur, 2 gün olmaz. Verilişdən... Reklamdan sonra, reklamlardan sonra davam edərik. Çinarə ilə bağlı gələn xəbərlərin ardı arası kəsilir. Hamısı Solmaz xanımın işləridir. Arzu aldığı xəbəri niyə gizlədir? Arzu, inşallah bu xəbər yanlışdır. Az sonra Sən Aktarıram da. 15 il əvvəl falçının yanından yoxa çıxan Kəminə. Dedi ki, get quzuzu kənar yerdə axtarım. Onun bacısı studiyada şok etiraflar edəcək. 3 ay o qızı gizlətdi. Kəminə öldürülüb. Onun şüxəsindən ayıbdır. Yoxsa gizlədilib. O neyinibdə olan əminim. Mən onu dəqiq bilirəm. Az sonra Sən Aktarıram da.
Bağışlasınlar. Sağ olun. Ne yapıyorlar? Benim 5 yıl için anamı üzülüyorum. Seni aktarıram. Ben seni Amerika'da taptım. 30 yıl sonra atan. Beni bağıştı. Sizden imtina etti. Hiçbir kohumu sahip çıkmadı. Binlerle insanın gözüne nur veren Cahit Şahbazov değerli bir şahsiyet, değerli bir doktorumuz var. Narınç Hanım, minnettarım ki özümüzü ağ elədiniz. Bizim növbəti bir uğurumuzdur. Ömrə bir vəkil Şəfiqə Nağıyeva. Mən uduzmağı xoşlamıram. Bu işi biz götürək, tezliklə uşağı gətirək Azərbaycana. Bizə müraciət edən o şəxsin hüquqları qorunacaqdır. Peşəkar, əlləri də qızıl doktorumuzdur. Verdiyini sol əl bilməməlidir. Mənə görə də əsil elə yardım budur. Uşaqlar paltarı gördü, çox sevindilər. Onlar üçün gözlənilməz hədiyə oldu. Səni axtarıramın ölkə mediasına səs salan hadisələri. Səni axtarıram daha bir gəncin həyatını xilas elədi. İbadət adlı bir şəxs var. Ana onu ayaqlarını zəncirləyərək saxlayır. Zəncirlənən ibadət nəhayət ki, azadlığa çıxdı. Artıq ibadət burada yox. Səni axtarıram televiziya tarixində daha bir ilkə imza atdı. Səni axtarıram 4 il əvvəl müəmmalı şəkildə yoxa çıxan bir ana və 4 qızı ilə bağlı cinayətin üstünü açdı. Salyan rayon sakini Mehbara Əliyeva və 4 evladını qəsdən öldürülərək yaşadıqları ünvandan bastırması aşkar edib. Amansızcasına qətlə yetirilən ana və 4 qızının qatili tapıldı. Fərhad tərəfindən illər öncə öldürülərək bastırıldı. Bu qədər iş yəni. Bu qədər xəstələrə Şəfiqə xanım, biz bu qədər hüquqi yardıma ehtiyacı olanlar, onların hamısını uşaqlar bir yerə yığmayıb. Çünki mən razı deyildim ki, yəni bunları göstərək. Amma yəni həm hüquqi yardımlar, həm xəstəliklər, həm itkinlər. Valla, bravo, xayiş edirəm, alqışlayın bu komandanı, alqışlayın televiziyamızı. Baxın, görün, nə qədər böyük işlər görmüşük. Buyurun, Şəfiqə xanım. Yəni, mən demək istəyirəm ki, bu yarası o sızaq bağlamış yaralara məlhəm olan neçə-neçə gözü yolda, gözü yaşlı anaları, bacıları sevindirən, bəzi-bəzi kişilərin qənimi olan və eyni zamanda həqiqətən də siz görməyən, bəzi kişilər qadınlarını qoymurlar baxmağa ki, özlərinin də düşmənlərim daha çoxdur. Xahiş edirəm, eləməyin. Nəsə paxırları açılar. Yəni demək istəyirəm ki, insanlara sevinc gətirən, həsrətliləri qovuşduran və həyat yollarında azad olmayan rəqabət nəticəsində belə, necə deyimiz, zərbiyə məruz qalan, sındırmaq istədikləri, əzmək istədikləri səni axtaran, onların cavabında çox mətin bir addımlarla
necə deyim, möhkəm addımlarla ayaq üstə durdu, bu mənəm dedi. Mən səni axtarıram dedi. Və mən sizin heç bir, necə deyim, zərbənizi mənə dəyməyəcək, dəysə də qayıdacaq dedi. Və elə də oldu. Və eyni zamanda biz bilirik ki, səni axtarıram deyəndə Xoşqədəm xanım Baxşəliyeva və Xoşqədəm Baxşəliyeva deyəndə səni axtarıram yada düşür. Bu ancaq deməli, ikisi bir-birini əvəz eləyir bunlar. Və mən qeyd eləmək istəyirəm ki, Xoşqədəm xanım bu günlərində, eyni zamanda bax bu illərdə, bu 8 il ərzində, eyni zamanda onun komandası, eyni zamanda Elbrus, sonra Zaur və başqaları, elə burada Şahin, o birsilər. Deməli, mən qeyd eləmək, bu komanda çox sağ olsun ki, belə gərgin işləyirlər və deməli, Xoşqədəm xanım evini tanımır. Xoşqədəm xanım uşaqlarını tanımır. Xoşqədəm xanımın körpə balaları gözü yolda qalır. Qapını açıb içəri girəndə onlar sevinirlər ki, ana evə gəldi. Və bütün bu, mən Xoşqədəm xanımı başa düşürəm, o şad xəbəri demək asandır. Bəs o bəd xəbəri. Bəs o içində ağlayırsan ki, mən bu ölüm xəbərini bu insana necə verim? Bu çox çətin bir işdir. Amma mən ölüm xəbəri də olsa həmin insanların gözü yoldan çəkilir, axır intizar qutarır. Xoşqədəm xanım, mən belə hesab eləyirəm ki, nə qədər siz varsınız, Allah canınızı sağ eləsin, səni axtarıram da var və axtaracaqsınız, tapacaqsınız, neçə-neçə hələ ailələri sevindirəcəksiniz. Mən sizi təbrik eləyirəm. Necə düşüncəlisiniz. Heç kimsəyə deməmişdik. Gör necə yadında saxlayıb bu qadın. Çünki bu əsil sevgidir. Əsil sevgidir. Mən sizi sevirəm, həqiqətən. Necə yadınızda saxlamışsınız. Ax, sizə biz demədik. Çox sağ olun. Minnətdaram sizə. Yəni, açıqcası, dövlət bunu qoyuram, açıqcası heç kimsəyə biz deməmişdik də. Nə qədər də siz gizli saxlasaydınız da, biz bunu bilirdik. Çox təşəkkür edirəm. Çox sağ olun. Nə gözəl çiçəklərdir. Minnətdaram. Çox sağ olun. O qədər uğurlu bir veriliş olsun ki, o qədər davamlı bir veriliş olsun ki, yüzlərlə, yox, minlərlə insanlara sana yardım edək. Ay, mən necə istəyirəm hamıya kömək edeyim. Kəmalə xanım, necə istəyirəm, bir bilsəniz. Enerji alıram sizin o sevincinizdən. Şəfqə xanım çox gözəl bir söz dedi. Şad xəbəri vermək o qədər rahatdır. Ən dəhşətlisi, müharibə dövründə belə poçtalyonların ən çox ağır keçirtdiyi, infarkt keçirtdiyi situasiyalar qara xəbər, qara kağız deyirdilər. Qara kağızı çatdırmaq idi. Çox vaxt onu gizlədirdilər. Bunu deməyin özünə belə böyük bir cəsarət lazımdır. Çox sağ olun. Minnətdaram. Nə yaxşı ki, sizlər bunu bilirsiniz. Bilməyənlər də sağ olsun. Rəbbim onların da yolunu açsın. Amma önəmli olan mənim ən böyük arzum sizin hamınıza yardım etməkdir. İnanın mənə. İnanın. Nə oldu? Tural müəllim, nömrə birimiz Medera Hospitalından gəlib. Qulaq, burun, boğaz, nə bilim, da nə həkim də, nə həkim. Həkim, nə həkim. Təşəkkür edirəm sizə. Çox sağ olun. Bugün səni axtarım üçün və sizin üçün xüsusi bir gündür və bugün burada iştirak etdiyim üçün mən sizə təşəkkür edirəm və Şəfiqə xanım bayaq dediklərini dinlədim və ona tamamilə qatdıram və əlavələr də etmək istərdim. Sizin bu proqram önəmli bir sosial sorumluluq və yaxud məsuliyyət deyə bilərik buna yüklənib və bu yolda sizin uğurlarınızın davamını arzu edirəm sizə və hər zamanki reytinglərdə olan birinciliyinizi qorumağınızı arzu edirəm. Yəni, bu sahatda kim istəyirsə, gəlsin bizimlə yanaşı geçsin yəni. Kim reytingdən danışırsa, gəlsin bu sahatda sənə axtaramı verdiyi reytingi versin yəni. Bu sahat televiziya məkanında necə bir sahatdır. Amma bura gələnlər çıxırsınız çölə, görürsünüz, hər tale müzakirə olunur. Və sizi öz adımdan və Medera kollektivi adından sizi və sizin timsalınıza bu verilişin ərsəyə gəlməsində əməyə keçən hər kəsi təbrik edirəm və kiçik hədiyəmizi də sizə təbrik etmək istəyirəm. Gördüm çiçəkləri. Burada Medera Hospitalının bütün həkim heyətini, neçə-neçə insanlara həyat bəxş edən o gözəl həkimlərimizi qucaqlayıram, bağrıma basıram. Qaraxan müəllimə, Lailə xanımı və sizi də
xüsusi, çox sağ olun. Göndərdiyim 3 nəfəri qəbul edib. Tural bəy, göndərdiyim 3 nəfəri qəbul etmişsiniz. Minnətdaram. Hətta Nazilə Səfərlinin hanı gəlinləri qalxsın ayağa. Pərvanənin deməli övladına da, Nazilə Səfərlinin qardaşı övladına da o ailə yardım etmək istəmir. Bilirsiniz ki, onun müalicəsi üçün mən Medera Hospitalına yazılı şəkildə müraciət etmişəm ki, onlar öz boynuna götürsün. İnşallah sabahları mənə xəbəri verəcəklər. Düzdür, Şəfqə xan mənlə narazıdır. O deyir ki, mən pulu alacaq Şəfiqə xanım deyir, mən onu alacam. İnşallah yaxşı olar. Əyləş, sizə minnətdaram. Siz bizim yanımızda illərdir varsınız və inanın ki, heç kimsəyə deməmişik ki, bugün bizim ad günümüzdür. Bizi sevən insanlar özü xatırlayıb, özü göndərib, başda da Medera hospitalı olmaqla təşəkkür edirəm. Əyləşin. Darenka göndərməyə bilməzdi o gülləri. Niyə? Çünki Darenkanı yaradan insan Tahir müəllim, gözəl insan, dostumuz, ürəyim, illərdir tanıyıram. O Darenka mütləq, mən şirniyyat buketi göndərib mənə qoyun ora. Mən Tahir müəllim neçə illərdir tanıyırıq artıq, neçə illər. Təsəvvür edirsiniz, mən təşəkkür edirəm Tahir müəllimə ki, yəni bizim dostluğumuz illərdir gedir və o mənim çəkdiyim əziyyətləri bilir deyə, o bugün heç nə demədən mənim üçün, səni axtarıram üçün o gül, belə deyək, həm də şirniyyat buketini göndərib, minnətdaram hər kəsə, xatırlayana, yadından çıxarmayana, unutmayana, sevənə, hətta sevməyənlərə deyirəm, mən sizi sevirəm. Rəbbim yolunuzu açsın. Tortudakı Ay Şahin. İndi bu tortu gətirib qoymuşsunuz bura, hə, Bəxtiyar müəllim. Açmışsınız androloji mərkəzimiz. Androloji mərkəzimiz. Hər zaman deyirdim ki, yetər bu qadınlara dediniz ki, sonsuzsan. Qaynanalar həmən qadınlara deyir ki, ay kişi, ay oğlum, boşa bu qadını. Boşa bunu. Uşaq olmur. Amma demirlər ki, 70% kişidən asılıdır. O mərkəzi də məhz sizin üçün Bəxtiyar Hüseynov yaratdı ki, gəlin, kişilər birinci növbədə gəlməlidir. Bəli. Azərbaycanın bir nömrəli uroloq, androloqu, ümumiyyətlə bir nömrəlilər sən axtarıram da adı hamısı. Akademiyanın üzvləri hamısı buradadır. Siz də bir uroloq, androloq kimi həqiqətən çox böyük başarılara imza atmışsınız. İllərdir Türkiyədə çalışasan, illərdir Türkiyədə can qoyasan, oxuyasan, təhsil alasan və bugün vətəninə xidmət edəsən. Xahiş edirəm, Bəxtiyar bəy, bir alqışlayaq. Mən də təbrik edirəm sizi, sizin sayənizdə biz də insanlara köməkliyə edirik. Təşəkkürlərimi bildirirəm, mən sizə ayrıca. Çox sağ olun. Minnətdaram, təşəkkür edirəm. Sizi təbrik eləmək istəyirəm. Çox sağ olun. Kəşkə sizə olan məhəbbətimizi güllərin sayından göstərə bilərdik. Bizim dəsən güllər plov kimi, aş kimi axırda gələcək, maşınımıza sığışmadı. Aş gətirdə, xayiş edirəm, sən aş gətirdə. Maşından indi göndərəcək, gələcək doğrudan da. Sizin uğurunuzun əsas resepti bilirsiniz nədir? Biz çox verilişlərdə olmuşuq. Siz digər aparıcılar kimi verilişə bir saat qalmış gəlmirsiniz. Siz bütün taliyyələrlə birbaşa özünüz məşğul olursunuz. Baxırdım videoya veriliş başlamamışdan. Hər yerə gedirsiniz. Qadın olaraq bu asan deyil. Dünyanın Avropaya qədər, Amerikaya qədər olursunuz. Rusiyaya qədər. Ekvadoru da deyil, xahiş edirəm. Dünyanın sonuna da getdim. Suriyədə də olmuşsunuz. Yəni bir qadın olaraq, bir ailəli, balaları olan qadın üçün, valla, məndə heç o cəsarət yoxdur. Yəni, insan həmişə özü ilə nəyisə müqayisə eləyir. Çox təşəkkür edirəm. Doğrudan da sizə pərəstiş eləyirəm və sizin uğurunuzun əsas resepti o insanlara can yandırmanız, özünüzdən ayrı görməmənizdir. Çox sağ olun, minnətdaram, Narınç xanım. Mən sizlərlə güclüyəm, sizlərlə güclüyəm, sizlər mənim yanımdasınız, sizlər sən axtaramın yanındasınız. Bugün yüzlərlə xəstəyə yardımın gördünüz o görüntülərini, hələ bəzilərini uşaqlar hazırlamayıbdılar. İtkinlərimizin, hüquqi yardımlar, digər yardımlar, bunun hamısını bu gücü verən Xəzər televiziyasının rəhbərliyi və təbii ki, bir nömrəli dediyimiz, bax, bu həkimlər, bu insanlar alqışlayaq onların hamısını. Və Ay Şahin, Ay Şahin, mən neyim bu tortu yalnız mı kəsim? Bəs kadr arxasında pultda əyrəşən rejissorundan tutmuş, titrlardan, kameramanlardan, operatorlardan buna bax, bax, elçinə bax. Akşin elçini göstər.
Operatorlar, sürücülər, nə bilim, bütün texniki heyət, sən axtarramın o güclü, mən onlara cimbalalar deyirəm. Cimbala komandası, bunu mən təkmi kəsim. Təkmi kəsim, hanı mənim təhlükəsizlik bu qədər insanı hər dəfə onların nazı ilə oynayan təhlükəsizlik xidmətimiz. Təmizlikçilər bu studiyanı gözəlləşdirənlər. Haradadır onlar, Ayşay, mən yalnız mı kəsim indi bu tortu? Hamı iş başında, düz deyir. Mənim elə onsuz da ömrümə təklik yazılıb. Həyatıma təklik yazılıb. Hər yerə tək gedəcəm. Qoy görün burada kim var. Hanı Brilliant xanı? Xoş gələm. Gəlməyib bugün Brilliant nənə? Xoş gələm. Mənim bir canlı hədiyəm var. Bir oğlumuz canlı hədiyə? Gəlib. Kəkələməsi var idi. Qəşəng düzəlib. Təşəkkür üçün. Gəl bura. Gəl bura. Yadıma düşdü bu. Xatırladım. Canım. Bu ən böyük hədiyədir. Ən böyük hədiyədir. Gəl. Gəl, gör, gör, gör. Qorxma məndən, qorxma, qorxma məndən, qorxma. Gətir, mikrofonu götür. Mikrofonu götür. Canım. Xoş gördük. Bax, bu gözəl hədiyədir mənim üçün. Bir dəqiqə videoya baxmaq istəyirəm. İstəyirəm, tamaşaçılar baxsın. Çölə. Bir qış səhləri idi, şaxtadan hər yerdə su donmuşdu. Mərdanla Azad məktəbə hazırlaşdılar. Yadımda gəldi, xatırlayıram səni. Danış görüm, danış mənə şeirdir, şeirdir mənə şeir. Bugün mənə şeirdir. Nə demək, sən onu de. Dağ başında Qarabağ, üstün alan Sarabağ, aləm cənnətə dönsə, mənə xoşdur Qarabağ. Ay, sənə qurban olum. Ay, sən nə gözəl danışırsan. Hələ davam edəcək, hə? Yoxsa? İstəsə suallar verin, gələcək. Neçə yaşın var? 2 ayımız mikrofon var. 11. 11 yaşım var. Oxuyursan, dərsə gedirsən. Yox. Kəkələməmək üçün yox. İndi... Gedəcəksin. Bəli, bəli. Çox həyəcanlı da hədsiz. Gələndən əl ayağı əsir ki, mən neyə necəm, necə cavab verəcəm. Xoşqədəm falan yanındadır. Xoşqədəm falan yanındadır. Oxuyacaqsan. Amma evdə hazırlaşırdın da sən dərslərə. Kəkələməsindən görə demək olar, nitqi çox çətin idi məktəbə də müəllimləri. Yaxşı. Ona əziyyət verməmək üçün göndərmək. Ay Allah, mən çox sevindim. Həqiqətən böyük hədiyədir mənə. Ay Allah, balalarımız xəstə olmasın. Bax, budur. Mən ona görə deyirəm ki, biz bir nömrəyik. Burada hamı bir nömrəlidir. Narın Uşaq Psixologiya Mərkəzinin ölkənin bir nömrəli akademiya kimi mərkəzin bütün əməkdaşlarını buradan salamlayıram, alqışlayıram onları. Siz bu ölkədə olmayan testləri gətirirsiniz Amerikadan, Türkiyədən. Siz həqiqətən də peşəkarsınız. Mən fəxr edirəm ki, bugün Narın Uşaq Psixologiya Mərkəzinin yetişdirdiyi psixologlar başqa mərkəzlərə də gedir. Amma təbii ki, akademiya elə Narın Uşaq Psixologiya Mərkəzi. Otur. Baxmaq istəyirsən sona qədər. Tortumuzdan ye, sonra get. Təşəkkür edər. Təşəkkür edirəm. Əlbəttə, buyur. Narınç xanım da mənim üçün çox əziyyət çəkdi. Bəli, siz də Allah sizə çoxlu ömür versin və siz çox yaşayasınız. Çox sağ ol, minnətdarım. Çox təşəkkürüm. Sənin bu arzun var, ha? Mənə elə gəlir ki, o bütün arzulardan daha saf və təmizdir. O saf və təmiz arzularını Rəbbim gerçəkləşdirsin, oğlum. Əyləş. Ben söz deyə bilərəm. Həmin əyləş, 3 dənə deyə. Açılandan artıq. Həkimlərimizə çox sağ olsunlar. Məni sağaltdılar məni. Şahin, çox sağ ol. Əyləşin, Şahin. Uşaqlar gəlsin, reklam arasında bu tortu sizsiz kəsə bilmərəm. Reklam arasında da bu tortu kəsək, reklamlara ayrılırıq biz. Anonsumuz varsa anonsumuzdan çıxaq və gəlsin komandamız.
Çinarə ilə bağlı gələn xəbərlərin ardarası kəsilir. Hamısı Solmaz xanımın işləridir. Arzu aldığı xəbəri niyə gizlədir? Arzu, inşallah bu xəbər yanlışdır. Az sonra sən axtarıram da. Çinarə ilə bağlı gələn xəbərlərin ardarası kəsilir. Hamısı Solmaz xanımın işləridir. Arzu aldığı xəbəri niyə gizlədir? Arzu, İnşallah bu xəbər yanlışdır. Az sonra sən axtarıram da. Təşəkkür edirəm hər kəsə. Təbriklərinizə görə Mamaya təşəkkür edirəm. Gözəl Şirniyyat Evi də o gözəl tort üçün reklam arasında biz kəsdik yedik. YouTube səhifəmizdə izləyəcəksiniz. Təşəkkür edirəm hər kəsə. Minnətdaram və Arzu xanım. Keçək də əsas məsələyə artıq. Bizim Şirvandan gələn Tənzilə xanım və qızını da dəvət edin bura. Gəlin, əyləşin bura. 15 il əvvəl qızı falçı yanına gedir Şəfiqə xanım və oradan yoxa çıxır. Falçı yanında. Hara gedir falçı yanına belə? Şirvana? Şirvanda, yox, Şirvanda yaşayırlar. Hə. Şirvanda falçının yanına gedib və elə ondan da sonra yoxa çıxır. Belə mi Tənzilə xanım? Buyurun, əyləşin. Bəlkə falçının yanından da başqa yerə gedir. Yəni, mən əslində bu qızın taliyi ilə Çinarənin taliyi arasında bir uyğunluq görürəm. Kəminə Əli Sima qızı. Sevdiyi oğlan açıq-açığına deyir ki, səni anam, atam istəmir. Eləmi? Bacısı buradadır. Mikrofonu götür. Buyurun. Görüşüblər, orta məktəbdən, sonra texnikum oxuyublar, ayrı-ayrı siniflərdə. Bəli. Sonra oğlan davam elətdirib, universitet oxuyub. Bu texnikumun axırıncı mərhələsində idi, diplom alacaq idi. Diplomuna 2 ay qalmışdı atam demişkən. Axırıncı dəfə görüşüblər, bunlar oxuyublar, qurtarıblar, evlənmək vaxtıdır. Və yaxud vaxtı deyilsə də istəyirlər, evlənsinlər. Oğlan deyib ki, mənim anam səni almaq istəmir. Yəni, o deməkdir ki, özümüz də uşaq deyirik, yəni o deməkdir, səni istəmirəm. Səni istəmirəm. Belə çıxır. Bəli. Mən özüm deyirəm. Nəyin olarsa? Mən də deyirəm. Laf kimisə əri boşayır o adamı. İstəmir, istəməsin. Boşanmalar gör nə qədərdir. O qədər göz yaşlılar qalır ki. Yəni, cavan qız idi, 20 yaşı var idi. Əgər mənim yanıma gəlsəydi, əgər mənə axtarsaydı, mən ona bacı kimi yox, necə deyim, arxa kimi durardım da. Yaxşı, gəldi. Gücüm çatardı onu dərdinə. Kimə dedi ki, o olan mənim? O getdi yuxarıda qonşuya dedi. Nə olar, qonşum, mən də qonşu olmuşam. Mən valideynsiz qız uşağına nə deyə bilərəm? Mən valideyninə deməliyəm ki, sənə bu cür kömək eləyəm, sənə qızın bu vəziyyətdədir, mənə sür gəlib tutaq ki, ola bilər. Mən gedərəm onun valideyninə deyərəm, öz başına mən ona yol göstərə bilmərəm, ixtiyarım yoxdur. Yaxşı, nəyisə, deməli qonşu yol göstərib. Qonşu yol göstərib. Nə yol göstərib? Nə yol göstərib, qonşu bilir. Qonşu, onun pasportu, mənim bacımın pasportu itəndən sonra gətirdi, biz pis vəziyyətdə idik də. Gətirdi bizə, pasportu verdi. Mən ona dedim, mənim zaçotinqdə pasportda. Dedim, bunlar səndə nə gəzir? Ondan sonra biz polisə... Şübhələndiniz. Bəli. Şübhələndiniz. Mən deyiləm, qonşunun da əli var, kəminənin yoxa çıxmasında. Əli deyə bilmərəm. Yox, amma... Xəbəri var. Xəbəri var, bilirəmsin. Yox, bilir. O, Molla da göndərən olub. Molla da qonşu tanıyır. Molla da göndərən odur. Və yaxud o hara gedib odur. Siz başqa şeyi yəqin düşünürsünüz. Sual verirlər ki, bu yəqin ki, bunun yoxa çıxmasında qonşunun da əli var. O demək ki, istiqamətləndirib, yol göstərib, hara getsin, neynəsin. Yəqin ki, onunla daha çox yapışmaq lazımdır. Öz pis, mənfur, pis, mən tanıdığım ailədən danışıram. Qonşu ilə münasibətləriniz necə idi? Lap yaxşı. Birdən-birə yaxşı münasibətdə olduğun qonşu niyə gizlətsin bu qızı sizdən? Gizlədməyib də, mənim bacımın şikayətlərinə uyğun, o öz düşüncəsiz beynini istifadə edib, düşüncələr hərəkət eləmir. Məsələ maraqlandırır xanım, əzizim. Necə olur ki, bu bacınız nə anıva, nə sizə heç bir söz demir, gedir qonşu ilə münasibət edir. Siz deyirsiniz. Bəyəmləri sizin münasibətiniz bacınızla pis idi ki. Mən sizə deyim. Adam dərdi olanda anasına deyər, ya basına deyər. Demək sizdən də qaçıb da bacım. Bir də sizə bu sözün açıqlaması böyükdür. Yəni, mənim bacımın axtarışı Çinarədən də çətindir. Çünki mənim bacım gəlib çıxsa, əgər sağdırsa, Allah elə eləsin. Mən onun xəbərinə bilmirəm, dözərəm, dözmərəm.
İnşallah. Əgər gəlsə desə ki, mən özüm gedmişəm, heç kim heç nə ola bilməz. Ancaq gəlsə desə, zəncir var çox adamlar. Yoxan xanım, xayş edirəm, mənim sualıma cavab verin. Buyurun. Mən sizə sualı verdim. Niyə qonşuya gedir məsləhət eləyir? Biz bu oğlanla münasibəti bilirdik. Bilirdik. Ad günlərində görüşüb, çox görüşmürdülər, tələbə adam idilər, hamının dərsi var idi. Görüşməyəm bilirdik, gəlirdi, anama da deyirdi, biz də bilirdik. Şəxsən mənim yanımda o bacımı istəyənlər olmuşdu, hamımız ailə qurmuşuq, 5 bacı yox, o axırıncı idi. Hamımızın ailəmiz özümüzə görə dolanışığımız. Rayon yerində bacın gedirdi, görüşürdü sərbəst oğlanla, nə? Sərbəst niyə görüşməsin ki, indi sərbəst görüşmürlər ki, sıxıntı var ki, indi. Sevgi azaldı, mən də rayon yeridir də. Mən sevgi görmürəm. Yoxan şəhər yeri ayrı, rayon yeri ayrı. Rayon niyə şəhər yeridir, Şirvan şəhəridir. Bilirsiniz nə var, qız bilirsiniz niyə çəkinib elə hamıdan, ki, bu məni almır, ona görə dərdə düşüb neyinib. Ona görə ki, oğlan açıq açığına rayon yerində onunla gedib, onunla gəlib. Nə olar gedəndə Şəfqət xanım? Onunla gedib gəlməyib. O qız görüb ki, bunun adına su çıxır da ona görə. Açıq saçıq münasibət olmayıb Xoşqədəm xanım. Mən başqa bir mənaya toxunmadım. Açıq olanda nə olar? Mən heç ona gizlə baxmıram, öz mövqeyimdə. Mən başqa mənada anasından gizlətməyib, bacısından gizlətməyib. Mənim bacılarım hamısı biz sevib gedmişik. Rayon yeri başqa cürədir. Mən ona əgər razılıq verməsəm, gəlib məni alardı. Mən sevib yoldaşım. Bu vasitəçiliklə getməyəcəydik. Siz mənim sualıma cavab siz düz demədiniz axı, siz dediniz açıq-açıqına oğlanla. Mən oğlanla qız görüşməlidir. Mənim arvadla qulaq asın, bir qulaq asın. Eşitdim sizi. Mən sizə sual verdim. Cavab verəm sizə. Nəyə görə, nəyə görə? Ay qız qulaq asın. Nəyə görə sizin qız bacınız qonşuya deyirsiniz yox. Qulaq asın. Deməli münasibətiniz yaxşı olmur. Lap yaxşı, bizi kimi ailə tək-tək tapılar. Biz 5 bacı yox, 5 qardaşıq. Xoşqədəm xanım. Siz yaxşı. Şəfiqə xanım sualı verir ki, niyə sizə yox qaldır başqa yerə? Mənə dedi. Mənə dedi. Niyə demədi ki? Onda bilirsiniz də. Konuşma bilirik. Onda qonşuya niyə gedib deyir? Əgər sizə deyir. Deyib də tapmayım. Mən 50 kilometr Salyanda yaşayıram. Qonşuda niyə? Obası bacım 20 kilometr kənar yerdə yaşayır. Harda yaşayır yaşasın? Anam atam işləyir. Evdə tək vahid qalır. O bacı yaxındır. Ana yaxındır. Qonşu yox. Xanım, depressiya düşüb məni tapmayır. Ana tapmayır. Fərqi yoxdur. Hər şey öz mövqeyimizdən baxmır. Mənim dərdim olanda oğluma deyirəm, oğlumun dərdi olanda mənə deyir. Başqa adama demir dərdim. Heç nəyə xoşqədəm xanım. Araşdırma aparın. Görün bizdə bir-birimizə dəstəkdə, köməkdə ailə. Yox, araşdırma aparmışıq. Siz çox yaxşı ailəsiniz. Çox sağ olun. Bir-birinizə bütün bacının, ananın belə saygılı, mədəni, tərbiyəli, o qızı haqqında bir adam bir mənfi söz demir. Bilirsiniz məktəb direktoru nə dedi? Dedi, o qız elə qız idi ki, o yeriyəndə onun yaşına heç kim çata bilmirdi. Qaşqabaqlı, gedirdi dərsə. Mən ayrı söz deyirəm, bunlar ayrı yerə yosur. Yəni, mən deyirəm ki, o qıza ağır gəlib ki, bu oğlan onu istəyib, məktəbdə də biliblər, institutda da biliblər, onu almayıb. Bilməyiblər. Bu, buna ağır gəlib. Yox, o qızına yayılmış sevgi olmayıb. Yayılmayıb, məsələ. Yox, yayılmış sevgi olmayıb, hamının göz önündə olmayıb. Bəsnətər olub, siz bilirsiniz, anınız bilir, məktəb bilir, deyirsiniz, məktəbdə də istəyiblər, plan yerdə də istəyiblər. Gəl belə deyirsən, gəl belə deyirsən, məlumdur. Özünə kənar eləyib. O, idarə etməni itirib. Və salam, maşın sürürdü ki, idarə etməni itirəydi. O, siz niyə görə insanın idarə etməsin maşına yönəldir? Niyə ki? İnsan özünü idarə etməsə, İnsan özünü idarə etməsə çox pis əziyyətə düşər. Elə düşüb də. Niyə düşməlidir ki? Niyə düşməlidir ki? Sizin kimi bacısı, sizin kimi anası olan gəlirdi mənim yanıma, mən sizinlə qulaq asın da, sözümə qulaq asın. Yaxşı bir ailə, sizin kimi istəyən, babasını necə istəyirsiniz, gəlib oturmuş burada, axtarırsınız da. Bu qonşuda nə işi var idi? Qonşu yəqin girib də şeytan şəklində qəlbində. O tapılanda özündən hamı soruşacaq. O tapılanda adam niyə tapmır? Babası var, anası var, o birisi var. Gəlin bizim yanımıza. Hamımız ərdik, xanım, hamımız ailəlik. Hamımız da işləyirik. Nə olar ailəli olanda? Ruhəngiz. Ruhəngiz, verilişi sənə verirəm. Yox, Allah eləməsin, sizsiz verilişin dadı duzu olmaz. Valla verilişi sənə verir. Siz deyirsən, yayındırır ayrı şey. Çox gözəl, verilişi nə tərəf varırsa, qalmışam bilim matmiyyətdən ancaq Ruhəngizə baxıram. Möhtəşəm, haranı qutarmısan? Hər yanı. Hər yanı? Dörd də diplomum var. Dörd diplomu var, hə? Riyaziyyatı da bilirəm, ədəbiyyatı da. Yox, sizi elə çaşdırmayayım, istəmərəm, oxuyub qutarmamışam. Yoldaşım sevdi məni, qoymadı oxumağa. Əsas odur ki, dedi, mən işləyirəm hərbiçiyəm, nə lazım görsəm oxuyasam. Gəlin o falçıya dönək, falçı. Qonşu göndərdi falçının evinə. Aha.
Getdin mi falçın evine? Getdim. Niye getmirəm? Mən getdim kızlarla. Nə dedi falçın? Girdim içeri. Dedim gəlmişəm. Kəminə buradan itib. Zəhranın əlinə. Sizə necə danışam? Biraz qalmaqal yaratmaq istədilər ki, bizi özümüzdən çıxartsınlar, biz sözümüzü soruşa bilmək. Aha. Belə forma elədilər də. Daha öncə o falçının evinə gedib yoxa çıxan qızlar olubmu? Çox. Çox. Aydın, bircə dəqiqə. Falçının nömrəsi varmı səndə? Tapmaq çətin deyil. Evləri bir Şirvanda yaşayırlar. Falçının evinə gedib yoxa yollarda. Bu cəhəmə burada sürənəyəm. Mən tutmasalar, məsuliyyətə cəlb olunmasam, mən onunla kəminəni çıxardaram. Mən dalımda dur, heç siz hərəkət eləməyin. Özüm taparam kəminə. Mən dalımda duran yoxdur. Mən bilirəm, mən dalımda durmaq koordinatlarla yol gedirəm. Dalımda durmaq nəyi deyirsən, nəyinə məlum? Mən gedirəm, xaxın qapısını açaram, deyirəm, artıq əsli deyərəm, bacımı istəyərəm, zəng elər polis, mən türməyə salarlar. Niyə türməyə salır? Siz bacınızı istəyirsiniz, niyə sizi türməyə salır? Bir dəqiqə, hamı polisə verdi. 15 ildir. Mən anamı neçə də adam polisə verdi. 15 ildir sən tapa bilməmsən, gəlmişsən bura. Bəli, köməksiz sən axtarramın ilk vaxtlarında. Bəli. 2011 və ya 12 yandan siz vaxtlarından gəlmişsən. Bəli. Bəs 15 ildir sənin dalında heç kim durmayıb deyənə, durmayıb. Sən gedib bacı axtarmamışsan. Şəfiqə xanım, bir dəqiqə. Tapalları axtarmışıq. Biz binanın altını axtarmışıq, kanalizasiyaları axtarmışıq. Bir dəqiqə, Ruhəngiz, bircə dəqiqə, bir dəqiqə. Şəkillərim olun, mən ölülərə baxmışam, kusok-kusok, yaşına uyğun, dərsinə uyğun. Nə danışırsınız siz? İndiyə qədər hər ölüyə, hər yaşı uyğun ona. Bəli. Ümid eləyib bura gəlmişsən. Xoşqədəm xanım arxayına. Bəli. Tapsın onu. O icazə verir, görürsüz mən necə danışıram. Mən özümü rahat hiss edirəm. Vahidova Kəminə Əli Sima qızı 15 il bundan öncə yoxa çıxıbdı Şirvan şəhərində. Ən son falçı Elmiranın bəli. Evində falçı deyirlər, mən demirəm. Bilirsiniz, onun qızı da Kəminə sinif yoldaşıdır, o da olar. Kəminənin sinif yoldaşı. Cahan xanım, o Kəminə bir Elmiranın qızı Cahanla sinif yoldaşı olan Kəminə gedir Elmiranın evinə fala baxdırmağa və oradan yoxa çıxır. Bilmirəm, fala baxdırır, ya niyəçinsə. Da ora nəyə gedəcəkdir ki? Bəlkə oradan yola çıxmayıb, elə başqa yerdən yoxa çıxır. Bəlkələrdir də biz yüzdən. Bəlkələrdir. Yox da bəlkə rəfiqəsinin yanına gedib, indi o adamı da elə... Elmirə xanımın xəttə qoşulmasını çox istəyirəm. Var, hətta bizim əməkdaşlarım... O heç sürə bizlə ünsiyyət qurmaqda mən ondan söz soruşum. Aydındır, bircə dəqiqə, yəni biz Arzu Çinarə məsələsi ilə bağlı. Dünən mənə çox dəhşətli bir faktı açıqladı Arzu. Lənkərana getmişdi 2 gün öncə. O dəhşətli faktı mənə açıqladı. Mən istəyirəm ki, düzdür, mən deyirəm ki, mən narazıyam məndə. Amma Arzu, bəlkə açıqlayasın sən o faktı. Xeyr, xoş gələm xanım. Bəzi səbəblərə görə açıqlaya bilmərəm. Niyə? Niyə açıqlaya bilmirsən? Səni kimsə qorxudur? Xeyr, xeyr, heç kim qorxudur. Bəlkə kimsə sənə təzyiq edir? Xeyr, xeyr, heç bir təzyiq zat yoxdur. Qoy desin, hamı bilsin də. Yox, yox, deyə bilmərəm. Bəzi səbəblərə görə deyə bilmərəm. Açıqlaya bilmərəm. Yəni, bir başı Çinarə ilə bağlı olan bir məsələdir. Bir başı Çinarə ilə bağlı? Bəli, bəli. Yaxşı, əgər sən bir ipucu vermək istəmirsənsə, nə olacaq və açıqlamaq istəmirəm deyirsən? Yox, bəzi səbəblər var burada. Səbəblər nə olsa belə, ən böyük səbəb sənin qızının yoxa çıxmalıdır. Mənə danışdı, mənə dedi Kəmalə xanım, mən qorxuram o sözü deməyə. Yox. Niyə, asıb kəsəcəklər bizi? Yox, asıb kəsmək məsələsi deyil, bəlkə Çinarə üçün... Bilirsiniz, artıq Çinarənin ətrafında o qədər söz, söhbətlər, şayələr, ehtimallar var ki, sizə elə gəlmir ki, yəni buna artıq bir son qoymaq lazımdır. Onun kişi ilə getməsi, onun maşına minməsi, nə bilim, harada olması... Kim son qoyacaqdı Kəmalə xanım? Mən mi, Solmaz xanım mı? Yox, o tapılmalıdır da. Arzu mu? Arzu nəyisə, ehtimal olunan... Arzu ehtimal olmur. Arzuya deyilən bir şey deyib, həmən də gəlib bura. İndi də mənə deyir ki, xoş gedəm xanım, mən sənsiz addım atmıram ora. İndi addım, onsuz da bir yerdə addımlayırsınızsa, ən azından sən de nədir? Ona görə arzı demirik, biz demirik ki, sizə qabaqlaya bilərlər bu işi. İstəyirsiniz, özünüz gedəsiniz. Onda yəqin yerin bilirlər, deyirlər ki, qabaqlaya bilərlər də. Nəsə bir hərəkət eləyə bilərlər. Deməli, bu işi siz bilirsiniz, bir də o bilir. Biz ekspertləri biz heç nə bilmirik ki, nənədir. Bəlkə bizim də nəsə köməkdir. Mən deyirəm ki, Solmaz xanım bağlansın, ey xəttə, qaçır məndən Solmaz xanım. Valla bu neçə ayda...
Solmaz xanım da bilmirəm atlıdır, piyadadır. Çinarənin məsələsi o qədər uzanır, o qədər uzanır. İnsanlar maraqlıdırlar bunun taleyinin sonu ilə bağlı. Solmaz siz xanım deyirsiniz bilir. Ki, nəsə var deyə bilmirəm. O bilir, Solmaz o işin yaxşısını bilir. Ki, Solmaz xanım deyir ki, mən ümumiyyətlə bilmirəm hardadır. Bilir, bilir, niyə bilmir? Yayınırdı fikirləri, yayındırır. Siz Solmaz xanım gizlətdikcə o da gizlədəcək, o da deməyəcək. O gizlədir, əvvəldən gizlədir Solmaz xanım. Xoşqədəm xanım, əgər o Solmaz xanımın evindən çıxıbsa... Onun evindən yoxa çıxıb o, gizlədir. Biz bunu yəqin bilirik ki, Solmaz xanım onun hara getməsini bilir. Bilir, ölüsündə bilir, dirisində bilir. Bəli, mən də onu deyirəm ki. Onun hamısını Solmaz xanım bilir. Bilirik, bilirsən, Solmaz xanım, bilirsən. Mən başa düşə bilmirəm. Mən demirəm, sən onu öldürmüşsən, sən onu qaçırtmışsan. Amma o qız hara addım atırsa, sənin yanından atır. Bəli, o evdən gəlir. Bilirsən, indi dediyi Arzunun dediyi. O gerçək olarsa, mən şoktayam. Şok. Mehpari olayı yaşanacaq bu studiyada. Zalina, xoş gəlmişsən. Qazaxıstanda 30 il bundan öncə o gözəl xanım anasıdır. Bir qız hamilə olur, 4 aylıq hamilə olanda kişi qaçır. Burada arvadı var imir. Yo, dədəsi gəlir, deyir ki, gedirik Azərbaycana. Ay, neçədən elə hadisə olub, ya dədələr, ya analar. Və Zalina 30 ildən sonra Azərbaycana gəlib onu qoyub gedən atanı axtarmaq üçün. Biraz bu tərəfə eləşək, gəlin Zalina. Tamaşaçılarımız, sabahları bir nömrəli göz doktorumuz Cahit Şahbazov burada olacaqdı. Və sizə bir xəbərim də olacaqdı. Bütün xəstəliklərlə bağlı biz böyük bir kampaniya eləyəcəyik. Elə deyilmi? Tural bəy, qulaq, burun, boğaz istəyirəm yanınıza bir 5 nəfər göndərim. Təbii ki, məmnuniyyətlə baxarıq, əlimizdən gələndə eləyərik. Sığınacaqda da uşaqlar var, onları da nəzərə alın. Məni Medeiro hospitalı öldürəcək, məni Lalə xanım boğacaq. Tək eləyəcəyimiz xəstələrə yardımımız toxunacaq bir iş olsun, biz məmnuniyyətlə əl qoyarıq. Qulaq, burun, boğaz cərrahiyyəsində nömrə bir doktor, Türkiyədə təhsil alan, Azərbaycanın nömrə biri buradadır, mənə söz verdi, amma Kəmalə xanımın rəhbərliyi etdiyi sığınacaqda da elə uşaqlar var. Kimsəsiz uşaqlar, yardım edək uşaqlardır. Bəlkə bir gün gedək ora. Olar təbii ki. Gözəl olar. Bir gün gələk, yoxlayaq, elə oradaca, yerindəcə yoxlamalar olsun, baxaq, yardım edək. Təbii ki, mən məmnuniyyətlə belə bir şey əlbəyəm. Çox təşəkkür eləyirəm. Valla, valla, bravo. Uroloji, androloji problemləri olanda Diyanıb, nər kimi doktorum? Türkiyədə illərlə can qoyub işləyib Azərbaycan üçün bugün buradadır. Çox təşəkkür edirəm ki, o androloji mərkəzi də yaratdın. Ona görə müraciət edin, çox insanlara yardım edəcək. Amma gəlin Zalinanın taleyini izləyək ki, nələr olubdu Zalina bizim bugün kameralar qarşısında danışdığı, izləyək. Şogina Zalina Adilyevna, 29 yaşım var. Sankt-Peterburq şəhərində yaşayıram. Atam İsmailov Adil Sərhədoğlunu axtarıram. Bir dəfə də olsun atamın üzünü görməmişəm. Valideynlərim Qazaxıstanda tanış olublar. O zamanlar atam işləməyə gəlib. Atamla yaşadığı qəsəbədə tanış olub. Bir il vətəndaş niqanında yaşayıblar. Anam 4 aylıq hamilə olanda evimizə babam gəlib. Atamı özü ilə Azərbaycana aparmaq üçün. Anamın sözlərinə görə babam anamın hamilə olduğunu görsə də buna məhəl qoymayıb. Atam gedərkən 2 həftəyə qayıdacağını desə də bir daha bizim yanımıza qayıtmayıb. Anam yaşadığı qəsəbədə hamilə olduğunu gizlətmək, daha doğrusu qınaq obyektinə çevrilməmək üçün məcbur qalıb Rusiyaya köçüb. Onun yaşadığı yerdə atasız övlad dünyaya gətirmək ailə üçün böyük bir biabırçılıq hesabı olunur. Məni xilas etmək üçün anam doğma yurdundan didərgin, valideynlərindən uzaq düşməli olduğu halda, qızının dünyaya gəldiyini və anamın bu cür istirablar çəkdiyini bilən atam sadəcə sevindiyini bir parça teleqramla bildirməklə öz borcunu yerinə yetirdiyini düşünüb. 4 yaşıma qədər məni çox çətinliklə böyüdən anam sonradan Nikolay adlı bir rusla ailə həyatı qurub. Düzdür, atalığım mənə öz doğma balası kimi qayğı göstərib. Amma mən öz atamı tapmaq, onu tanımaq istəyirəm.
Olub keçənlərə görə onu mühakimə etmək fikrim yoxdur. Hər şey keçmişdə qalıb. Ona nə deyəcəyimi və necə müraciət eləyəcəyimi bilmirəm. Amma bu görüşün baş tutacağından əminəm. Zalina, dəyərmi onu axtarmağa? Dəyərmi? Anası Olga xanım buradadır. Xahiş edirəm, kameralar göstərsin. O kişini necə sevib, o kişiyə necə bağlı olubdu. Bugün çox maraqlıdır. Əgər o görüş baş tutarsa, ana ilə atanın üz-üzə gəlişi və onların sevgisindən doğulan Zalina. Çətindir də bu səhnəni sənin üçün izləmək. Микрофон. Если бы я хотя бы раз видела в своей жизни этого человека, да, я думаю, что мне бы было как-то легче вспомнить его, ему, меня. Хәзер хәбәре айрылырыq, ама çox istəyərdim ki, atanla anan barışsın. Əgər sağdırsa, istərdim mi ki, onlar barışsınlar? Çinarə ilə bağlı gələn xəbərlərin ardı arası kəsilir. Hamısı Solmaz xanımın işləridir. Arzu aldığı xəbəri niyə gizlədir? Arzu, inşallah bu xəbər yanlışdır. Az sonra sən axtarıram da. Sualıma qayıdıram. Anan indi ikinci dəfə atandan sonra anan ailə qurubdur. Amma anan... Sürpriz, Şahin, bu nə sürprizlərdir? Bizim tolikimiz... Hər şey daxil komandası adından bu gülü sizə gətirdi. Verilişinizin 8 illik münasibəti ilə tolik özəlliklə yolladı. Tolik, canım, ürəyim, öpürəm səni. Verilişinizin uğurları daim olsun, uğurlarınız bol olsun. Hər zaman göz yaşı, amma sevinç göz yaşı olsun. Can, çox təşəkkür edirəm. Bütün komandanızı burdan salamlayıram, öpürəm. Tolikdir mənim ürəyimdir də. Mənim illərlə dostum, canım, çox sağ ol. Necə deyil, mənə sürprizə, bu necə deyil göndü? Haradan bildi, heç kəsə deməmişik. Heç kəsə, dövlət, sən mənə, dövləti artıq işə götürmüşəm burada. Çox sağ ol, Zara, canım mənim, çox təşəkkür edirəm. Hara istəyirsən, qoy. Minnətdaram, belə-belə kollektivdə ailəmizin xəzərində olmaq nə gözəldir. Necə bir ailə kimi, necə biz bir-birimizi sevirik, necə biz xoş günümüzdə sevinməyi bacarırıq. Çox insanlar var ki, xoş günə sevinməyi bacarmır. Əsr insan oldu ki, xoş günə sevinir. Xoş günə, bax, görürsün, mənim heç nədən xəbərim yoxdur. Sürpriz elədi mənə. Azad olmayan rəqabi. Bəli, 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 halal olsun onlara. Hər şey daxilin komandasını öpürəm, bağırıma basıram, başladı Tolik olmalı. Burada yoxsansa da qucaqlayıb öpürəm və Zalina. Anan ikinci dəfə ailə qurub. İndi ailəli deyil, amma əvvəl ailə qurmuşdu. İndi ailəli deyil. Özü də gəlibdi. Birdən mən də atanı tapdım. Gəldi kişi subay, ana subay. İstərsən mi onlar yenidən birləşsin? Нет, я бы этого не хотела, потому что... İstəməzsən. İstəməz. Не, зачем? Niyə, Olga? Olga! Olga! O həyatı yaşadı. Olga! Sevmirsən mi onu? Yanında da tərcüməçisi var. Artıq tərcüməyə, tərcümə edin ona. Tərcümə edirdin ona, hə? Çox maraqlıdır da. Yəni, Zalina, 30 il keçib bu işin üstündən. Kişidəki maşallah, cimi oxşuyur, cimi, cimi, aca, aca. Adını da bilmirəm. Olga, adil kişi, nə gözəl imiş, krasavçıq imiş. 30 il əvvəl də gözəl olubdur, yaraşıqlı olubdur. Bəlkə indi də yaraşıqlıdır. Zalina, ana subay, bəlkə indi ata da subay oldu. Niyə sən istəmirsən onlar birləşsin yenidən?
Теперь я наберу 30 лет куев кедечек. Потому что прошло очень-очень много лет. У каждого из них состоялась своя личная жизнь. Возможно, у него семья и много детей. Очень много воды утекло за это время. Зачем? Не она себе мужа пришла искать. Ольга, я себе пожалуйста. Пришла искать отца. Gelsin Olga da otursun. Ay nə yaxşı, çox xoşuma gəlir. Mən istəyirəm ki, bütün gələn qızların yanında o kişilərin qoyub gəldiyi qadınlar da gəlsin. Nə yaxşı olar. Ay mən istəyirəm ki, qırğın olsun, ey. Qırğın olmasın, birləşsinlər. Birləşsinlər. Amma deyirəm də, valla, yəqin qız fikirləşir ki, yenə qoyub gedə bilər. Zalina mənim dediklərimi anasına tərcümə eləsin. Deməli, Olga, 30 il əvvəl kişi səni qoydu və getdi. O qoyub gedəndən sonra heç özün maraqlanmadın, Adili tapıb qızla atanın görüşünü istəmədin. Переводи маме сначала. Можно еще раз вопрос задать? Сабина. Yani dehşetti, dehşetti, dehşet. Yani bu kişiler... Anna, Когда он уехал, мы пытались, мы списали друг друга письма. Bir dakika, Şahin, musiqini biraz mən eşitmirəm. Мы пытались, мы писали друг другу письма, но это было где-то, наверное, месяца два. Когда он уехал с Казахстана, потом я уехала в Россию. Gedəndən sonra, deməli, iki ay bir-birinə məktublaşıblar və sonra Olga Rusiyaya köçübdü. Да, и мы общались по письмам месяца два, наверное. Потом наша связь почему-то потерялась. Я писала ему, он не отвечал. Я так думаю, может быть, ну, жизнь состоялась у человека. Yəni, onun ən sonunda, deməli, Olga yazır və geri cavab gəlmir və əlaqələr itir. İndi 30 ildən sonra, maraqlıdır. Zalina, anan bir etiraz eləmədi ki, sənə ki, axtarma, lazım deyil. Yəni, reaksiyası necə oldu mamaya, anaya deyəndə ki, mən adil kişinin, mən də ki, dəhşətə yey, dəhşət. Bəncə, adil kişi həyatdadırsa, çox dəyişməməlidir. Yenə Jimmy, Jimmy, Jimmy. Biraz Jimmy'nin yaşlı variantıdır da. Hə? Mane olmadı anan axtarışına. Еще раз, можно я перенервничаю? Она не была не против. Я ей сообщила об этом, и она сказала мне, что, ну, если ты этого хочешь, пожалуйста. Gələndə də dedi ki, qızımı tək qoymuram, səninlə gəlirəm. Hə? Gələndə də səni tək qoymadı. Ну, я ей объяснила, что мне одной как-то тяжело, я человека не знаю. И я очень нуждаюсь в поддержке, конечно. Deyibdi ki, mən tək getmək istəmirəm, mənə dəstək lazımdır. Mən o adamı tanımıram. Tanımadığım insanla 30 ildən sonra nə qədər dəhşətlidir, doğma atasını tanımır. Və 30 ildən sonra onunla üz-üzə gələcəm, ona görə zəhmət çək gəlməndən gedək. Və Olga da gəldi, Olga da krasavitsadır, gözəldir, dünya gözəldir, Jimmy və Olga. Gəldi. Bax, qız dedi ki, yəqin tərcümə eləyirlər də. Bəli, Səbinə xanım tərcümə edir. Qız dedi ki, anam elə həyatı yaşadı ki, çünki bizim yaşadığımız yerdə ərsiz dünyaya uşaq gətirmək olmaz. Bəli, Qazaxstana məhz ona görə köçübdür qadın. Və ona görə də oradan köçüblər başqa yerə. Bu Jimmy dediyiniz də gedib onu alladıb orada, qoyub çıxıb gəlib. Bax, bilirəm də ona qədər alladıb ki, hamilə olub ki, orada uşaq dünyaya gətirə bilməzdi. Məsələ ondan ibarətdir, bax, qadın, harada olursansa ol, qadınsan, qadın adını yüksək tutmalısan. Burada bizim xarici dövlətin nümayəndəsi oturub, deyir ki, mənim anam əzab çəkirdi ki, o dünyaya, deməli, nigahsız uşaq gətirir. Amma bəzi qadınlar var ki, buna adi bir hal kimi baxırlar. Doğurlar, atırlar küçəyə, baxmırlar, uşaqlar, uşaq evinə verirlər. Necə? Bir dəqiqə Şəfqə xanım, nə deyirsən? Mikrofonu götürmək.
əxlaq Amerika'da da əxlaqdır. Nə Qazaxıstan, nə Rusiya, nə Azərbaycan. Onda əxlaq, o bizim bəzi buradakı qadınlar uşağı doğub, niyə aparıb uşaq evinə verirlər? Elə əxlaqdan gedir də söhbət. Söhbət ondan gedir. Qazaxıstan, mən də onu nümunə çəkirəm ki, olmaz. Bax, insan gəlib bura. Deməli, qızının atasını axtarır, qızına dəstək olub, qızı ata axtarır. Amma görün, necə özünə qiymət verən qadındır ki, o deyir ki, orada biabırçılıq idi o məsələ. Ona görə oradan çıxdım. Hədə, yəni sən də Şəfqə xanımla razısan da. Razıyam, əlbəttə razıyam. Razıdır da, sizin fikrinizə dəstək verir Şəfqə xanım. Mənə dəstək lazımdır, mən elə özüm dəstək verirəm. Yox, mən öz fikrimi bildirəm, eybi yoxdur. Eybi yox, mən fikrimi bildirdim. Şəfqə xan, dedi ki, axı, mən 4 məktəb oxumuşam. Yaxşı elədi, o 4 oxusun, 10 oxusun, özü öz fikrin deyir. Amma mənə qıraqdan dəstək lazımdır. Aydın. Siz deməyin də. Hə, eşdi. Dəstək, o özü nəyə gülür? O bacısını axtarmağa gəlib, e, bura. O nəyə gülür? 15 il yox, bacı bacıdır. Bacını 100 ildə axtarsan, əgər gəlirsən bacını axtarmağa, sən qəmlənməlisən, gülməli deyilsən. Gülmək lazım deyil. O deyil, biri orada oturub gözün yaşını dökür gecə gündüz. Bildin, yaxşı eləyirəm, o mənim işimdir. Bildin, sənin kimi oturub biri, gözün yaşını dökür orada. Sən davaya gəlmişsən, sən ya gülməyə gəlmişsən, ya davaya. Nəyə gəlmişsən, məlum deyil. Bir dəqiqədə şagird ol, sakit dur. Dəhşətdir. Bəs sən dedin axı ki, mən istəyirəm ki, müəllim olsun. Bəs indi müəllimdir, şagird ol da. Ruhəngiz, bəsdir. Məni Olqanın yanında bir abir eləmə. Qoy Olqanı yola salaq görək, indi bu kişinin axırı nə olacaqdır. Olqa, 30 ildən sonra onunla üz-üzə gəlmək çətin deyilmi sizə? Я не приехала сюда искать мужа, я всегда приехала поддержать свою любимую дочку. Ама һәр халда 30 ел әвәлки. Но встретиться почему нет? 30 лет прошло, почему нет? Мы, в принципе, сейчас мы кызы өчен гәлеп дәстәк вермәгә. Чужие друг другу люди, поэтому ну у нас я, знаете что, хочу сказать, я заодно ему благодарна. Мне было очень тяжело, когда он уехал. Очень было трудно. Мене чок чатын иде гедендә. 90-е годы вот были очень трудные годы. 90-е годы. Да? Все прошло самой наш дело, все на себя творили. Единственное, за что ему благодарна, вот я готова ему она ялнус бир шейде миннетдарам ки. За мою красавицу дочку, потому что она мне подруга, она у меня самая лучшая, самая хорошая. Спасибо большое. Браво, сене, Ольга, браво, бахын. Mən bir şeyə görə minnətdaram ona ki, mənə dünya gözəli bir qız verdi. Pərvanə, sən də iki oğul vermişsən, qalmışsan o vəziyyətdə. Görün, bax, həqiqətən də, yəni, baxın, yəni, qadınları nə bilməyə, valla. Fərqli, yəni, mən orada mən... Fərqli dəyərlərdir. Gözlərim doldu. Ay, Olga, gözlərin doldu amma. Deyərkən belə sən o çətin günlərini xatırladın. Zor günlərini, 90-cı illər, o 90-cı illərdə övlad böyütmək tək başına Qazaxıstanda sovetlərin yeni dağıldığı bir dönəm. Əlbəttə, biz güclüyük. Qadın özünə qiymət verməyi bacarmalıdır, qadın əzilməməlidir. Haradakı əzilən qadın var, biz onların yanındayıq. Bu diriliş o qadınların yanındadır. Əzilən qadınların. Əzilən qadınların, bəli. Olga. Şəfqə xanım, nə deyirsən? Cimini gətirmək istəyirsən. Şəfqə xanım. 30 ildən sonra, Allah eləməmiş də belə bir şey olsaydı, yaşasaydınız siz, qızla bura gələrdin, amma düzün denən, gələrdin mi? Qızla bura gələrdim. Mən heç vaxt mani olmazdım ki, mənim evladım atası ilə görüşməsin. Amma özün gələrdin. Amma özüm gəlməzdim, heç vaxt. Xeyr, mən bir qadın kimi deyirəm, vəkil kimi bu sözü demirəm. Qadın kimi də elə sual verdim, nə oldu, Bəxtiyar mənim? Rusiyaya getmişdin bu yaxınlarda, Svedlovski vilayətdə idin. İnşallah androloqumuz üçün gələn olmayacaq orada. 30 ildən sonra. 30 ildən sonra. Yox, bizim androloqumuz ailəsinə sadiq insandı. Olmasa da sən axtaram, onu tapıb çıxardacaqdı. Azərbaycan kişilərinə eşq olsun, nə deyim?
Vallahi. Vallahi. Eşk olsun. Hamısına yox. Mən sizinlə razı deyiləm. Eşk olsun. Hamısına yox. Nəyə el çalırsınız? Evlatlarını atan, evlatlarını aliment verməyən, qadınları atan, dedim. İki dəfə, üç dəfə qadınızdır evlənən, onları əzən, o nikah el çalırsınız. Bəzilərindən gedir də söhbət. Biz bunu topluma şamil edə bilmərik. Adil kişi qaçacaq. Yaxşı Azərbaycan. Gəlib sədə qaçacaq. İmkan verin ki, Olqanın qarşısına çıxsın 30 ildən sonra. Bak, belə eləyəcək, Adil gedəcəkdir, Cimmi gedəcək, mən qalacam belə. Xayiş edirəm, bir dəqiqə. Bir dəqiqə hazırlanana qədər yaxşı sponsorlar haqqında məlumat oxuyun. Baş sponsorumuz Medeira Hospitalıdır. Medeira Hospitalının qulaq, burun, boğaz və baş boyun cərrahı uzman doktor Tural Hacı Mirzəyev studiyamızdadır. Alqışlayaq Tural bəyi və Tural bəy böyüklərdə və uşaqlarda cəmi 3-5 dəqiqə ərzində bütün qulaq, burun, boğaz əməliyyatları və poliplərin piezo və diego üsulu ilə aradan qaldırılmasına çapıqsız, qansız, ağrısız, rinoplastika, haymoritin endoskopi, pik cərrahiyyəsi və s. əməliyyatları çox uğurla həyata keçirir. Bir dənə də xanım var, qalx ayağa. Nə idi oğlunda problem? Qırılıb. Mən Tural bəy istəyirəm, onu sabah sizin yanınıza göndərim. Baxın, ondan sonra biz bəlkə kömək elədik. Təbii ki, biz xanımla qısaca da danışdıq. Bəli, uşağı görə bir müayinə edək. Anladığım qədərlə sanki kömək edə biləcəyik. Amma yenə İnşallah, bir müayinə yenə etməkdə fayda var. Bəli. Lalə xanım mən öldürəcəkdir. Lalə xanım, biz Tural bəylə istəyirik ki, insanlara yardım edək. Bizə kömək edin. Və təbii ki, 5-6-7 aprel tarixlərində Türkiyənin ən məşhur plastik rekonstruktiv cərrahi Alirza Ercogen olacaqdır. Medeira Hospitalında buyurub gedə bilərsiniz. Medeira Hospitalında bütün həkimlərimiz, bir nömrəli həkimlərimiz fəaliyyət göstərir. O cümlədən mənim gözəl dietoloqum sabah da studiyamızda olacaqdır. Şəfa xanım. Şəfa xanım studiyamızda olacaq. Artıq çəkilərdən əziyyət çəkənlər 051-819-99-99-a müraciət edə bilərlər. Digər bir sponsorumuz mənim xilaskarım Dolce Gold. Elə bu dəqiqədə unutmuşdum mən bugün içməyi. Başım çox qarışıq oldu deyə. Bugün içə bilmədim. Dolce Gold tərkibində 750 mg 100% təbii sarı kök ekstraktı olan Dolce Gold qanda xalis aşağı salaraq deməli ürək damar xəstəliklərinin qarşısını alır, oynaqlardakı artrit aradan qaldırır, qanın şəkər balansını normaya salır, immuniteti gücləndirir. Yüzlərlə insan Dolce Gold-u artıq istifadə edir. Hətta bəziləri Rusiyadan belə mənə zəng edirlər ki, necə sifariş edək? Çox rahat şəkildə 012-929 nömrəsinə zəng edirsiniz. Hamının xilaskarıdır, mən deyim. Xərçəng xəstəliyinə qarşı ən effektiv vasitədir. Bunu hamı sağlam da, xəstəliyi olanda mütləq içməlidir. Tam təbii tərkiblidir. Və alırsınız, mən də bu günləri bunu içim, unutmuşdum. Və digər bir sponsorumuz Merinos'dur. Türkiyənin ən məşhur mebel brendi 1+1 kampaniyasını hal-hazırda orada davam edir. Tələsin Babək Prospekti 64-də bir yataq dəsti alana bir qonaq dəsti hədiyə edilir. Təbii ki, sən axtaramın adından gedəcəksiniz ki, daha da belə deyək endirimlər olsun sizə. Digər bir sponsorumuz Verazoldur. Qurx xəstəlikləri uşaqların immunitetin zəifləməsinə, allergiyə, mədə, bağırsaq və sinir sistemi pozğunluqlarına səbəb olur. Bütün orqan və toxumaları zədələyən bu parazitlər uşaq orqanizminin fiziki və əqli inkişafını ləngidir. Həkimlər qurd əleyhinə qarşı ən yaxşı deməli preparat kimi Verazolu məsləhət görürlər. Çünki Verazol preparatının tərkibi balqabaq toxumlarının ekstraktı, sarımsaq ekstraktı, keçi buynuzu, bəkməzi və nanə ekstraktından ibarət ki, bu da artıq onun tam təbii tərkibli olmasını deyir. Respublikamızın bütün apteklərində var. Siroplar uşaqlar üçün, tabletlər böyüklər üçün də. Digər bir sponsorumuz bizim. Digər bir sponsorumuz Bəxtiyar Hüseynovun rəhbərliyi etdiyi androloji mərkəzdir. Sonsuzluq təkcə qadınlara aid deyil. Ey qadınları qaçırırlar həkimlərə ki, bunun uşağı olmur. Qonşu da orada, burada qaynanalar oturub danışır. Bir oğlunuzu da yoxlatdırın. Çünki sonsuzluğun 70%-i kişilərlə bağlıdır. Deməli, onun androloji hansısa bir problemi var ki, bizim androloqumuz buradadır. Gedirsiniz ölkənin bir nömrəli androloqu Bəxtiyar Hüseynovun yanına.
təkcə androloji problemlərinizlə bağlı yox. Eyni zamanda uroloji problemlərinizlə də bağlı. Təbii ki, ən önəmli nədir? Sonsuzluğa yox demək istəyən kişilər xüsusilə də Bəxtiyar doktorun yanına gedəcək. 055-694-4050. Digər bir sponsorumuz Darinkadır. Dadlı, ləzzətli, keyfiyyətli Azərbaycanımızın öz məhsulu. Plitka, vafli, plitka şokoladlar, vaflilər, konfetlər. Gözəl günlərinizdə süfrələrinizin bəzəyi olsun. Digər bir sponsorumuz Aygün Moldu. Endirimlər davam edir. Bir-birindən gözəl brend mağazalar. Sabina Parfümeriya, Qızıl Gümüş mağazaları. İkinci, üçüncü mərtəbələrdə kişi, qadın, uşaq geyimləri, ayaqqabı mağazaları. Sinema Plus, yəni əyləncə, Anastasiya Qadın Sağlamlıq Mərkəzi yetər ki, Aygün Mola Gedim Bakıxanov qəsəbəsi Gənclik küçəsi 29-da yerləşir. Digər bir sponsorumuz Butam çaylardır. Azərbaycanımızın öz məhsuludur. Tam təbii tərkiblidir. Bizə də hədiyyə göndəriblər çay bu günləri. Ad günümüzlə bağlı çay göndəriblər. Çox sağ olsunlar. Fitness çayları da var. Alıb içə bilərsiniz. Zəifləyəcəksiniz kifayət qədər. Digər bir sponsorumuz Narın Uşaq Psixologiya Mərkəzidir. Qeyd edeyim ki, Narın Uşaq Psixologiya Mərkəzi ölkənin bir nömrəli psixologiya mərkəzidir. Bir çox testlər var orada. Hiperaktivlik testi, uşağınızın autizm olub olmamasını yoxlamaq testi. Bu yalnız Narın Uşaq Psixologiya Mərkəzindədir. Uşağınız hərəkətlidirsə, yerində dura bilmirsə, məktəbdə problemlər yaradırsa, mebellərin üstündə gəzirsə, nə etmək lazım? Deməli, problem var. Tələsin Narın Uşaq Psixologiya Mərkəzində 9-cu mikrorayon Xalqlar Dostluğu Gənclik və Gəncə filialındadır. Digər bir sponsorumuz Aytən Səfərovanın rəhbərlik etdiyi Sonsuzluq Mərkəzidir. Ana olmaq istəyən hər bir qadın Aytən xanıma müraciət edə bilər. 20 il, 30 il, 15 il, 17 il ana olmaq həsrəti ilə yaşayan analar məhz Aytən xanımın yanında övlad sevincini gördülər. Təkcə sonsuzluqmu? Yox. Ginekoloji problemləriniz də varsa Aytən xanımın yanına gedəcəksiniz. Kaspiyana artıq daşın. Aytən xanım yeni bir gözəl ofis açıb Kaspiyanda 050-455-82-82 də nömrəsidir. Zəng eləyin, gedəcəksiniz. Aytən xanım da sizə yardım edəcək. Və digər bir sponsorumuz de gəlsin. Ulduz 33-33. Şəfiqə xanım, taksidən istifadə edirsinizmi? Ulduz 33-33-ə zəng eləyəcəksiniz. Çox gözəl. Təcili taksi lazımsa, komfortlu taksi lazımsa, sərfəli, cibimizə uyğun keyfiyyət, yəni belə həm keyfiyyət, həm də pul, Ulduz 33-ə zəng eləyəcəksiniz. Ulduz 33-33-ə de gəlsin və taksisi, yük taksisi, ayıq sürücüsü, kuryeri, hər şey var. Yetər ki, istəyin. Ay, reklamlar mı yoxsa cimi mi? Reklamlar, tamam, reklamlar. Cəmal həyat yoldaşı Gülnazı öldürüb həbsxanaya düşdü. Üç uşağın paramparça olan həyatı. Ölümlə üzbəyüz qalıbdır. Uşaqlardan birini Gülnazın atası Rusiyaya qaçırtdı. Çinarə ilə bağlı gələn xəbərlərin ardarası kəsildir. Hamısı Solmaz xanımın işləridir. Arzu aldığı xəbəri niyə gizlədir? Arzu, İnşallah bu xəbər yanlışdır. 15 il əvvəl falçının yanından yoxa çıxan kəminə. Gedir ki, ged quzuzu kənar yerdə axtarın. Onun bacısı studiyada şok etiraflar edəcək. 3 ay o qızı gizlətdi. Kəminə öldürülüb. Unutmaq səndən ayıbdır. Yoxsa gizlədilib. O neyinibdə olan əlinəni. Mən onu dəqiq bilirəm. Sabah saat 15:25-də sən axtarıram da. O Elmira ki var, ha, o Elmira. Hal-hazırda onunla münasibətləriniz var. Bu nədir? Ha, nə, nə. Deyəsən, veriliş bitməsə güllərin sayı çox olacaqdır. Çox sağ olun, Narınç xanım. Özünüz kimi də, ay, necə gözəldir. Narınç xanım, Narınç Psixologiya Mərkəzinin bütün kollektivini qucaqlayıb öpürəm. Bu gözəl çiçəklər üçün mən imkan vermirlər ki, bu veriliş tez bitsəydi, ürəyim sıxıldı. Mən öyrəşmişəm, belə dinamik həyat, xəbərlər verəm. Qoymurlar Kadir kişidən Olga'ya xəbər verim. Olga, buradakı güllərdən hansını çox istəyirsən? Hansını istəyirsən? Onu sizə hədiyə etmək istəyirəm. Hansını istəyirsiniz sizə? Какие цветы нравятся больше всех? Розы. Розалары. Хансын. Onu verim də. Вот эти. Bu gülləri sizə. Mən bu gülləri sizə verirəm. Bilirsiniz niyə? Siz ki burada bir cümlə dediniz. Dediniz ki, tək başına böyütdüm.
mən o kişiyə minnətdaram ki, o kişi mənə bu qızı bəxş etdi, dünyalar gözəli. Mən hər zaman qadınların tərəfindəyim. Feminist deyiləm, amma qadınları müdafiə edirəm. Ona görə sizinlə qürur duyuram, sizin kimi qadınlarla, güclü qadınlarla. Bütün güllər sizə qurbandır. Bütün güllər. Adil gül alırdı, o vaxtı bilirəm, mənim qardaşım da almırdı, hə gül? O almır, mən alıram. Mən onun əvəzini çıxıram. Yəni, o palşıq elmirə var, münasibətləriniz var indi onunla. Qapısına gedib eləmirsiniz. Görəsən, mənə baxırmı Elmira xanım? Baxırsa, mən istəyirəm ki, mənimlə alam. Mənə desin, sözləri mənə desin. Bu arada Şahin deyir ki, niyə dillənmirsən? Ay, xoş gedəm xanım. Koko Baku məni öldürəcəkdir, deyir. Niyə dillənmirsən? Bugünkü geyim haqqında danış. Geyimim Koko Baku-ya məxsusdur, əziz xanımlarımız. Yaz abu havası. Yaz abu havası. Gedirsiniz Koko-ya, Koko Baku-ya inanılmaz geyimlər var. Nömrə birdir. Öpürəm buradan onları ki, belə gözəl geyimlər. Əslində, bugün ağ geyinəcəydim, amma biraz bir ölçü balaca oldu. Möhtəşəm bir geyim var, söz vermişəm, onu geyinəcəm və Zalina, yenə tamaşaçı deyəcək, xoş gedəm, çinarə, çinarə, mən neyiniyim? Arzu, bəlkə açasam bu məsələni. Ürəvli, burada tamaşaçı da deyir artıq. Səbəblər var. Səbəblər var və mən istəyirsən, aparasan ora. Mən də həftə içi necə gedim, gərək mən həftənin sonu olsun da gedim. Mən indi durub ora gedə bilmərəm, kefiri kim aparsın? Əminsən ki, oradadır? Əminsən? Əminsən ki, o oradadır? Çox ciddi şeydir, ha bu? Ola bilər. Mikrofonu götür. Ola bilər. Amma sən elə əvvəl gündən demişdin də onu. Gəl bura, Zalina. Dəhşətdir. O açılsa o sir. Mən nə bilim, dəhşətdir, mən dünəndən özümə gələ bilməmişəm. İnanın ki, bugün də verilişin ad gününü belə keçirtmək istəməmişəm o dərəcədə. Yəni, o dərəcədə bir xəbər. Zalina, necə gözəl bir anam var sənin, necə güclü bir anam var. Oçin krasivə də, yazmək. Bəli. Mənə də bir dənə xoş sözlü də, de ki, mən də gözələm. Вы очень красивый. Вам даже говорить ничего не надо. Canım, çox təşəkkür edirəm. Sən əsl Azərbaycanlı qızı, gözlər qara, saçlar qara və 30 ildən sonra, bax bu gözəlliyin üçün Adili dəvət edirəm. Atanı, üzünü görmədiyin atan studiyamızdadır. Bir gün gibi Dikenli acımanın yüreğime eken yârim bir kez sana ay Orada Jimmy oxşuyursan, sənə nə olubdu? Nə yaraşıqlı, nə Jimmy. Şəkilə baxdım, dəli oldum. Ay, adil kişi. Olga, mənə elə gəlir ki, siz birinci Olga xanımla görüşməlisiniz. Evlisiniz? Bura kim gəlibdir? Xanımı gətirmisən? Həyat yoldaşı da, Olga, həyat yoldaşı da burada, gəlsin studiyaya. Xahiş edirəm, Olga xanımla da görür. Biraz bu tərəfə gəlin, tamaşaçılar görsün. BBC də buradadır, Adilin bacısı.
тетя? Ничего себе. Здравствуйте. Ай, гел, мне микрофон ver. Devlet mikrofonu ver. Bura seni işe götürürəm bura. Devlet mikrofonu ver. A bu nətər gəldin? Olga xanım evə aparacaqsan? Olga xanım gəl bura gəl. Mam. Deyən bir dəcə aşağı Şəfiqə xanım kömək ver. Bir görək nə olacaq. Salamlayıram. Sizi təbrik edirəm. Çox sağ ol. Verilişinizin ilk. Yox, mənim sualıma cavab ver. Onları burax. Deyə görüm Olga xanım evə aparırsan. Yaparmıram ki. Oradan bura gəlib xoş gəlib. Kızımız da hoş gelip. Niye ki? Stol açmışam bunlar için. Stol açmışam. Kızı bilmirdin mi Olga Hanım gelip hoş geldin. Bildin gördüm əsirsən he ayağını. Yok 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 hiçbir əsme yok. Burada da kişini ne güne salmışsan. Olga Hanım'ın yanında cim mi yokşuyordu? Kişini ne derin yapsın? Ucu 55 yaşı var nece olmalıdır bəs? Kişini sen kocaltmışsan bu sizi kocaldı vay Adil Bey. Sizi kocaldımdı bu. Bilirsen. Ольга, я хочу, yoksa... Прекрасная женщина. Все, все, все. Я знаю. Zarafat. Düz deyir də Şəfiqə xanım. Niyə getməlidir ki? Düz deyir. Onu atmamalı idi. Atıbsa, burada ailə qurubsa, deməli burada da yox. Ay, niyə axtarmadın qızını? Qaçma suallarımdan. Hə? Nə bilim. Nə bilim nədir? Niyə qoymadınız, gedəsiz? Yox, yox, elə deyil. Başqa. Bəs niyə? Başqa nədir də? Niyə? Olga xanım icazə vermədi. Gəl. Bəlkə də. Gəl bura, gəl. Gəl, mən sizi ayıra bilmərəm. Ortada dur. Hə. Nə oldu? Belə bəxtəvər kişi harda var? Biri sağda, biri solda. Ay Allah, ay Allah. Hə, indi de görüm, bu qızı niyə sən axtarmadın? Və bu 30 ildə haradaydın? 30 ildə haradaydım. Birinci, mən qızın varlığından xəbərim yox. Necə yəni? Var axı, məktub yazıbdı bu qadın. Başa düşürəm, yazıbdı. Məndən bu məktubda durur. Bəli, durur, saxlayırsan. Ancaq ben ondan istediğim şeyi mənə göndermedi. Ben de daha doğrusu inanmadım. İnanmadı. Şekili göndermemiş Olga. O da ki... Sizin ucbatından 30 yıl olsaqdan xəbəriniz gəlin, oldu. Kemal Ağam, daha hiçbir sual vermeyeceğim. Önemli olan odur ki, 30 ildən sonra iki xanımın ortasında, kızı da yanında. Geçsin özleri danışsın. Gözel yeyib içmeye hazırlanıp, süfrələr açılıp. Bırakma Olga xanım, kal burada. Geçme. Alkışlayalım. Olga xanıma yaxşı bax ha. Baxaram. Yaxşı bax ha Olga xanıma.